Ha maşallah Hasan'ım oğlu gün çağı aldın da maşallah. Saat 9'un yarısıdır maşallah Hasan'ım oğlun çağı gün. Şakka şak geyinir maşallah. Allah canına sağlık versin inşallah. Sağ ol, teşekkürler, teşekkürler. Baba, güzel insan. Evet. Sen bilansı işlere ne değer verebilirsin? Estağfurullah, amin deyiri. Maşallah. Allah'ın sanılığına değmesin. Maşallah. Kuzularına bereket versin. Maşallah. Bu işlerde hemşe feyal olsunlar. Maşallah. Allah razı olsun. Amin, amin inşallah. Hacı Rahip kardeşimiz de dönem gelmişti, destek durdu. Maşallah, güzel sözler dedi. Allah Teala balaların gözlerinden nur karar versin inşallah. Maşallah, maşallah işlerimiz çok güzel şekilde. Ruh yüksekliği kimi devam edir. Maşallah, işçilerimiz çok güzel şekilde işleyirler. Havasının işleyirler. Allah Teala bütün xeyriyyatçı kardeşlerimizi salamet eylesin inşallah. Böyle güzel işleri beğenmemek olar mı hiç? Sual veririm sizlere. Olar mı hiç? Aslan ve ebeden olmaz. Bu güzel işleri görüp sevinmemek, beğenmemek onlar hakkında Allah Teala Kur'an-ı Kerim'de ayet nazil edir. İnsanlar nankördür. Ekseriyeti insanlar deyir. Kur'an deyir ki, insanlar nankördür. Özü de buna şahittir. Sen Kur'an ayasının kabana söz koyabilirsen mi? Hiç vaxt koyan varsa. Çünkü bazı insanlar hakkında deyir ki, insanlar nankördür. Özü de buna şahittir. Kabirlerinde her zaman yaxşı niyet olmaz, pis niyet olar. Bazı insanların getirip dedelerin kabrlarının üstünde büyük bir minare de salsan, onlar yine de senden razı kalmayacaklar. Çünkü Allah Teala onların kabrlarında yaxşılık barasında fitratında bir şey koymuyor. Fitretinde yalnızca yalnız onların fitretinde pislik var. Pis niyetliler var. Ona göre Allah Teala o cür insanlara buyurur ki onlar nankördüler, özü de buna şahittir. Bir insan gün arzında 5 vacip namaz kılar. 5 vacip namazlarda azanda ve iqamada deyər hayy ala khayril amal, hayy ala khayril amal. Gündə bu sözü insan namaz qılanda deyər 16 dəfə bu sözü gündə insan deyir. Hayy ala khayril amal, əməllərin ən xeyirlisinə tələsin, tələsin. Hansı əməlləri deyir? Namazı deyir, yaxşı əməlləri deyir, tələsin o işlər bu arasında. Necə ki Allah Teala Quranda da buyurur ki, yaxşı işlər bu arasında bir-birinizdən çalışın qabağa geçin. Yaxşı işlər bu arasında dəstək durun. Bu sözlər sizlərə ait. Allah Teala Quran-ı Kerimdə sizlərə buyurub. Peyğəmbərin dövründə də bu cür insanlar olub. İmamların dövründə də bu cür insanlar olub. Qiyamətə kimin də insanlar, bəzi insanlar bu cür olacaq. Hətta Adəm Peyğəmbərin övladları da bu cür oldu. Qabil Habili vurdu, öldürdü. Nəyə görə? Təkəbbürlüyünə görə. Təkəbbürlü insan hər zaman olub olacaq. Qəlbində təkəbbürlüyü sındır. Necə ki, namaz qılanda ən uca anın yerini yerə qoysan, səcdəyə qoysan, Allahın yanında sınırsan, çalış
Bütün işlərində sın, təkəbbürlü insan olma. Təkəbbürlü insan olan insanların yerləri cəhənnəmdir. Allah Teala Quranda buyur, ya Peyğəmbər, müminləri cənnət ilə müjdələ, kafirləri isə cəhənnəm əzabı ilə qorxud. Mümin kimlərdir, kafir kimlərdir? Kafir haqqı görür, danır. Namaz qılan da olsa belə, bəzi insanlar namaz qılan olsa da belə kafirdir. Necə ki, imamlarımızı, peyğəmbərlərimizi namaz qılanlar öldürdü. Kimlər öldürdü? Yahudi gəlib İmam Hüseyn ağanın başını kəsmədi ki. O namaz qılanlar gəldi, peyğəmbərimizin nəvəsinin başını kəsdi. O namaz qılanlar, indi də var, qiyamətə kimində olacaq. O insanlar təkəbbürlü insandır. Xoş o kəslərlərin hallarına ki, o insanların varı, dövlət, pulu öz əliyin ixtiyarındadır. Bir insan bu işlərə pul vermir. Biz zərrə qədəmdə biz o cür insanlardan narahat olmuruq. Verən də sağ olsun, verməyən də sağ olsun. Zərrə qədəmdə bura pul verməyənlərdən biz narahatçılıq bizə olmur. Əslən və əbədən. Verməyən insanlar var. Biz o cür insanlara Quranda ayələr tapırıq, qoyuruq insanların ortalarına. O insanlar yaxşı işlərə pul verməz. Əslən və əbədən. O insanların varı dövlət öz əlinin ixtiyarında deyil. Sən versən də bu işlər düzələcək, verməsən də bu işlər düzələcək. Şükürlər olsun Allah Təalanın böyüklüyünə. Əli qardaşımız həzinən ağzını açıb. Allah Təala bu cür insanların bu cür insanları kəndimizə çox görməsin inşallah. Əli qardaşımızı Allah Təala bir nemət olaraq kəndə göndər. Sən dur buna protiv ol. Sən protiv olmağın sənə nə verəcəklər? Sənin içində fitrətində yaxşılıq yoxdur. And olsun Allahın izzət və cəlalına, sənin fitrətində yaxşılıq yoxdur. Sən yaxşı işlər heç vaxt dəstək dura bilənmərsən. Çünki Allah razı deyil. Allah razı deyilsən, bilənsi işlərə sən dəstək durasan. Boş-boş sözlər danışsız. Boş-başda boş-boş sözlər ola. Ağıllı-başda ağıllı sözlər ola. Ağıllı-başda hər zaman ağıllı sözlər ola, gözəl işlərə də dəstək dura. Sən bu işlərə dəstək durmursan, valla billa səni şeytan qoymur. Şeytan sənin qəlbən vəs-vəs salıb. Bu cür insanların boyunlarına şeytan zincili salıb, dartır, özünlə aparır. Çünki sən şeytanın tələsindən qutara bilənmərsən. Əlal xüsus, yenə də deyirəm, qardaşlar, əzizlər. Bu işlərə hər bir insan bacardığı qədəm dəstək durmalıdır. Bacardığı qədəm bu işlərə, görülən bu işlərə fərəh verməlidir. Əgər bir insan ki, bu işlərə fərəh vermirsə, onunla, o cür insanlarla bizim işimiz yoxdur. Allah Təala sizlərdən yar olsun inşallah. Axır sözüm olsun ki, bəzi insanlar üçün nə etsən də belə onlar üçün azdır. Onlar səndən heç vaxt səndən razı qalmayacaqlar. Əslən və əbədən səndən razı qalmayacaqlar. Nə eləsən də o insanlar üçün azdır. Heç vaxt səndən razı qalmayacaq. Çünki o insanlar Allahın qulu yox, şeytanın quludur. İnsan verdiyi sözündə sadiq olmur. Verdiyi sözə əməl eləmir. Haldan hala düşür. Get, aç, oh, bax, gör, Quran haldan hala düşən insanlar barəsində nə deyir? Aç, oh, bax, bil, nə deyir? Necə ki, Allah Teala bu gözəl dağları insanlar üçün misal çəkir. Allah Teala deyir ki, biz de, o yaxına çəkim. Allah Teala Quranda deyir ki, biz bu dağlara Quranı nazil etsəydik, bu dağlar top gətirənməzdi. Allahın qorxusundan bu dağlar bir anın içində un kimi səpələnərdi hər yerə. Gör insanlar necə nankördür. İnsanlara bu Quran ayələri təsir etmir. Bəzi insanlara təsir etmir.
Çünki təsir etmir, o insanların qəlbləri qəsavət bağlayıb. Qəsavət bağlayıb, daşlaşıb. Daşdır. Salımız da gəldi. Gedir də qabağa. Ya Allah.